Salam əziz izləyicilərimiz, xoş gördük sizləri. Bu günləri mən həqiqətən bu videoya baxanda çox körəldim, özümdən asılı olmadı. Amma həqiqətən, yəni arzu edirəm ki, bütün ayrılanlar bunlar kimi ayrılsın və aralarında hörmət olsun hər zaman. Yəni həqiqətən də, yəni bunu izləməyinizi sizdən xahiş edirəm. Yəni hal-hazırda izləyək videonu, videonu izləyəndən sonra özünüz görəcəksiniz. Birdən mən sənə lazım olaram, çətinə düşərsən. Bir dost kimi. Lazım. Bir çörək kəsdiyin adam kimi. Saatın, vaxtın, dəqiqənin xəbər mənim üçün maraqlı deyil. Həmən oradayam, başımın üstündəyəm. Həmən oradayam. Buna inan. Bu sözlərimə inan. Bilsəm ki, bir dənə adam sənin ətrafa fırına. Ona nə cəzanı düşün qoyaram. Amma yenə də sənə deyirəm ki, narahat olma. Belə də ayrılsın da hər tərəfdən deyirəm. Respublika mənə baxmır, qoy baxsınlar. Çox görmüşəm Zaur bəy. Hər dəfə gəlir belə babəkimiz ağlayıb, dizəni də atıb qabağımda aparıb yenə də həmin vəziyyətə salıb. Həmişə həli olub. Bir adam danışanda ayrılırıqsa hörmətlə ayrılaq. Ayrıldıqda xoş getdin. Məncə- Niyə dayanmısan? Xoş getdin sözü yaxşı deyil də. Bəs Heç mən olmasa dedim ki, xoş 28 gəlmisən. illik ömrə, heç O olmasa ömür olmuyor, Zaur bəy. olmasa da, onsuz da ayrılırsınız da. Çıxmısınız ki, mən Yəni də heç olmasa yenə də bir deyirəm, sivil ayrılaq da. yenə də Həyatımda ilk dəfədir ki, proqramda belə ayrılıq görürəm mən. Yəni doğrudan da ilk dəfədir.